Bu gecə Rusiyanın paytaxtı da daxil olmaqla bir sıra bölgələrə PUA hücum olub. Ukraynanın Moskva və Moskva vilayətinə hücum cəhdi zamanı azı 14 PUA hava hücumundan müdafiə qüvvələri tərəfindən vurulub. Bu barədə TASS agentliyi məlumat yayıb. Məlumata əsasən, Ramenskaya şəhərində PUA hücumu zamanı 9 yaşlı uşaq ölüb, daha bir nəfər isə yaralanıb. Moskva meri Sergey Sobyanin yerli vaxtla saat 02:32-dən etibarən rəsmi Telegram kanalında paytaxt istiqamətində hərəkət edən pilotsuz təyyarələrlə bağlı bir sıra məlumatlar paylaşıb. Moskva vilayətinin qubernatoru Andrey Vorobyov Moskva vaxtı ilə saat 05:23-də hava hücumundan müdafiə qüvvələrinin 5 rayonda 14 pilotsuz təyyarənin vurulduğunu bildirib. PUA hücumları nəticəsində Ramenskdə yaşayış binalarına ziyan dəyib. Lyublina rayonunda isə 11-12-ci mərtəbələrdəki mənzillər yanıb. 9 yaşlı uşaq dünyasını dəyişib. Digər PUA isə Ramensk şəhərinin Vysokovoltnaya küçəsindəki evə dəyib. Nəticədə 9-cu mərtəbədəki mənzilə ziyan dəyib. Hadisə zamanı bir nəfər yaralanıb. Paytaxt istiqamətinə hücum edən PUA-lardan biri Şukovski hava limanı ərazisinə düşüb. PUA hücumları ilə bağlı Moskvanın Şeremetiva, Domodedova və Şukovski hava limanlarında uçuşlar təxirə salınıb və ya ləğv edilib. Bundan başqa, hava hücumundan müdafiə qüvvələri Bryansk vilayəti üzərində 59 PUA-nın məhv edildiyini açıqlayıb. Regionun rəhbəri Aleksandr Bagamazin Telegram kanalında verdiyi məlumata görə itkin və dağıntı yoxdur. TUA bölgəsi üzərində isə 2 PUA məhv edilib. Lipetsk vilayətinin başçısı İqor Artamanov məhv edilən pilotsuz təyyarələrin sayını göstərmədən PUA hücumları ilə bağlı məlumat verib. Kaluga vilayətində hava hücumundan müdafiə qüvvələri gecə saatlarında Jukovski, Malayar-Slavetsk və Dzerjinski rayonlarında 7 PUA-nı məhv edib. İlki məlumatlara görə tələfat və infrastruktur dağıntıları olmayıb.